Düşmənlər klipimin təqdimatını Prime Time-da izləyin. Öpürəm, sizi sevirəm. Klipimizin rejissoru Rəşad Həsənov. Bir gün ərzində çəkilib klipimiz, mahnımızın sözü musiqisi Elçin Məhərəmova aiddir. Belə deyim, sevgidən əziyyət çəkən bir qadını obrazını yaşatmağa çalışmışam. Düşünürəm ki, bacardım. Əslində bu mahnı mənə yox, anama yazılmışdı. Sadəcə mahnının mama mənə demo variantını göndərəndə ki, bax, əslində geçən mahnıdır. Mən nənəmlə oturmuşdum və mən onun Ümumiyyətlə, mən Elçinin səsini çox sevirəm və bütün mahnılarına kövrəlirəm. Və nənəmlə yan-yana oturmuşdum, elə Elçin orada o cümləni tamamladı, birinci misranı. Mən ağlamağa başladım. Və mən onda hiss elədim ki, bu mahnı mənim olmalıdır. Mən anama yalvardım ki, nə olar o mahnını mənə ver, nə olar o mahnını vermirdi. Bir dəfə dedim, vermədi, iki dəfə dedim, vermədi. Üçüncüdə Instagramda paylaşdım ki, nə olar mənə ver bu mahnını, yerə verməli. Dördüncüdə orada dedim ki, mama, sən öz yerini tutmusan da, qoy mən tutum da. Bu mahnılara ehtiyacım var, istəyirəm. Axırda sağ olsun, mənə hədiyə elədi mahnını. Və həyatda bir də gəlsəydim, yenə anamın rəqsən olmağını istəyərdim. Mən, bax, belə deyim, nə kiməsə atmaca atmaqla aram yoxdur, nə kimisə dalınca danışmaqdan, nə kiminəsə istifadə etməkdən, heç biri mənə aid bir şey deyil. Klipdə bunu, niyə bu obrazları istədim? Çünki mahnının sözündə deyir ki, bir Allah bilir nələr çəkdiyimi, niyə bu həyat alır bir gün verdiyini. Yəni ki, hər bir qadının istər tək sevgidən, tək kişiyə olan sevgidən getmir. Orada söhbət, obrazda. Dərdlidir də bu xanım. Və mən deyə bilmərəm bugünkü gün ki, mən bugünə qədər ümumiyyətlə problem zat görməmişəm. Yalan olar. Hər bir ailədə çətinliklər olur. O qədər olub ki, mən anamın çətinliyini görüb kövrəlmişəm və gecə Allahımla danışmışam. Heç mənim xəbərim yox idi ondan ki, o mənə gül göndərib. Mən burayı çatana yaxın, Nigar mənə zəng elədi ki, Aysun, bir dənə qəşək güllər gəlib. Dedim, görəsən kimdir? Gəldim, girdim orada emblemanı görəndən sonra bildim ki, papamın işidir. Yazdım, dedi, bəbəndən başqa kim göndərəcək onu sənə?